Mən orta məktəbdə oxuyanda dərsini yaxşı oxuya bilməyən, dərsinə fikir verməyən yoldaşlarıma həmişə deyirdim, ola bilməz ki, siz məndən və başqa əlası yoldaşlarımızdan az biləsiniz. Sadəcə sən elmlərin o zəncirini arzu mənimsəyə bilmirsən. Hövsələsi olanlara bir çox teorimləri, fənlikləri səbirlə, hövsəli ilə aydınlaşdırırdın. Deyirdilər ki, müəllimdən yaxşı, çox bilirsən, yaxşı aydınlaşdırırsan. Deyirdim, mən müəllimdən çox bilə bilmərəm. Siz müəllimə diqqətlə qulaq asmırsınız. Ona görə biliyinizdə fasilə yaranır. O ən mürəkkəb tənlikləri də aydınlaşdırandan sonra o qədər sadələşir, o qədər aydınlaşır. Bu varlıq da belədir. Bizə mücərrəd, qaranlıq görünən məsələləri də aydınlaşanda, izah edəndə, aydınlaşanda o qədər adiləşir, sadələşir, təəccüb edirsən. Belə məsələləri qarışdırıb adamları çaşdırmaq olmaz. Allahın bizə bəxş elədiyi ən böyük nemət məntiqdir. Bu məntiqlərin də ən etibarlısı, ən universalı riyazi məntiq. 90-cı ildə bizi tutub fətixxanaya aparmışlar. Orada Ədalət adında cavan bir oğlan var idi. Çox belə pəhlavan cüssəli, yaraşıqlı bir cavan idi. Və həmişə əlinə sürtüb deyirdi, məndən inqilabçı çıxmaz, mən qandan qorxuram. Bizim cəbhəçi yoldaşlarımız o yazığı ağzına asmağa imkan vermirdilər. Bir yerdən qışqırıb deyirdilər, sən düz demirsən. Bu da bir söz demirdi, yuyunmaqsın bizi hamama aparanda gördük bunun bədəni qansır olub, o qansız əsgərlər bunu o qədər o dəyənəklə dövmüşdülər ki, bədəni qansır bağlamışlar, amma dediyindən dövməmişdi. Nəsə, o vaxt Ədalət bizim çılğın cəbhəçilərə deyirdi ki, əsas qarşıya qoyulan məqsəd, məram deyil. Bu məqsədlər, məramlar nə qədər gözəl olsa da, o əsas deyil, əsas o məqsədlərə, məramlara aparan yolların dəqiq müəyyənləşdirilməsidir. Yoldur, istiqamətdir. Bu yolu, istiqaməti düz müəyyənləşdirə bilməsik, göstərdiyimiz cəhdlərin heç bir mənası olmayacaq. Biz əvvəl baxmalıyıq, haradayıq, hara getmək istəyirik. Hesablamalıyıq, niyə bu vəziyyətdəyik və bu vəziyyətdən çıxmaq üçün nələr eləməliyik? Adətən qarşıya qoyulmuş məqsədə düz xətlə birbaşa o məqsədin üstünə getmək istəyirik. Bəlkə o məqsədə çatmaq üçün əvvəl geri getmək lazımdır. Sağa, sola dönmək lazımdır. Bax, məsələnin kökü bundadır. Keçmişdən gələcəyə gedən yolun bütün məqamların hesablamağı bacarmalı yox. Bunu isə təhlil, analitik təfəkkür həll edir. Analiz eləmək üçün isə məntiq olmalıdır, güclü. Bu məntiqlərin də ən dəqiqi riyazi məntiqdir. Bu məntiqi nəzərə almadan biz qarşıya qoyduğumuz heç bir məqsədə nail ola bilmərik. Bəla burasındadır, dünən də, bugün də, sabah da həmişə çoxları məqsədə ən kəsə yolla nail olmağa çalışır. Labirint deyilən əyləncə var idi uşaq vaxtı, onunla çox məşğul olurdum. Adətən labirintdə bir giriş, bir çıxış yolu qapısı olurdu. Bu labirintin içərisindəki əyri dolanbaz yolların hamısının qarşısı kəsilirdi, bir dənə düz yol qalırdı. O düz yol ən çətin yol idi. Məsələlərin, misalların, tənliklərin də ən düz həlli adətən ən uzun yollar olur. Hövsəli ilə gərək onun hər bir həddini düz həll edib yerinə qoyasan. Həyat məsələlər də eyni ilə o tənliklər kimidir. Bizim bəlalarımızdan biri odur ki, opponentlərimizlə, qarşımızdakı həmsöhbətlərimizlə söhbət edərkən, onun dediyi bütün fikirləri tamam götürüb kənara atırıq, bütövlükdə bütün fikrini inkar edirik, özümüzün versiyamızı sübut etməyə çalışırıq. Halbuki
heç bir fikir tamamilə səhv deyil və tamamilə səhv ola da bilməz. Hünər o səhv məqamları göstərməkdir. Səhvlər də həmişə düzün üzərində gəlir. Gəlir o səhvi nöqtəni edir və gelir. Ondan sonra nə qədər hesablama aparsan apar, nəticən səhv alınacaq. Hünər həmin o səhv anların göstərməkdir. Televiziya kanallarında, sosial şəbəkələrdə aparılan müzakirələrdə də oponentlər müəyyən nöqtələrdə, müəyyən məqamlarda səhv edirlər və adətən o səhvlər üzərində daha çox inad göstərirlər. Hesablamanı geri qaytarıb, həmin səhv anda ki, o səhvi düzəldib yerinə qoyandan sonra cavab mütləq düz alınır. Elm və din haqqında müzakirələrimizdə də elə məqamlarda səhvlər buraxılır ki, onu geri qaytarıb həmin andakı səhvi göstərmək həmişə mümkün olmur. Bəzən o müzakirələrin iştirakçıları da mənim ürəyimdən keçən anda nəsə demək istədikləri anda çox vaxt ya araya reklam girir, ya hansısa iştirakçı onun sözünü kəsir, çox vaxt o fikir tamamlanmır. Bəzən o fikir söylənəndə belə yenə araya başqa fikirlər qatılır. Həqiqət yenə də təhrif olunur. Daha çox təhriflər üzərində inad göstərilir. Hər bir təhrif fikir dinləyənləri çaşdırır və çoxlu təhrif hərəkətlərə səbəb olur. Və ümumən həyatımızdakı çaşmazlıqlar, nöqsanlar, arzu olunmaz məqamlar artır, çoxalır. Adamın ürəyindən keçir ki, hamı o səhvləri görsün, o səhvləri eləməsin. Hər bir fikrimiz ətrafımızdakılara təsir göstərir və hər bir səhvimiz də çoxlu səhvlərə səbəb olur. Bütün dünya mübarizədə də məhz bu məqsədi güdür ki, insanlar səhv eləməsin. Məsələnin kökü hafizədədir. İki cür hafizə tanıyıram. Bir seçici hafizə, bir fotoqrafik hafizə. Fotoqrafik hafizə baxdığı, gördüyü hər şeyi başına, beyninə foto kimi həkk edir. Aydın, konkret, seçici hafizəyə malik adamların beynində fikirlər həddindən artıq dağınıq, pərakəndə olur. Hər dəfə nəyəsə axtaranda elə bil evin bütün küncün bucağın axtarmalı olursan, onları bir yerə yığıb tapırsan. Mən də daha çox seçici hafizəyə malik adamlardanam. Seçici hafizədə hər dəfə hər şeyi məntiqlə axtarıb tapırsan. Ədədi silsilənin hədlər cəmi birinci hədd və axırıncı hədd cəminin hədlər sayına hasilinin yarısına bərabərdir. Bu niyə mənim yadımda qala bilir? Ona görə ki, onun məntiqini bilirəm. Başqa məsələlərdə də məntiqin gücü bundadır. Düşündüyü, dediyi gərək məntiqlə ispat eləməyə bacarasan. Hər şey məntiq var. Ən esbar məntiq də riyazi məntiqdir. Amma bu məntiqin özünə də tam esbar eləmək düzdür. Bunu da ispata getirmək lazımdır. Niyə görə? Riyaziyyatda da sofizm deyilən məntiq var. Bu məntiqlə içini ikiyə buranda 4 yox, 5, 6 istədiyin rəqəm alındıra bilirsən. Onun özünə də o məntiqlə cavab verməlisən. Bir nəfər öz evladını aparıb böyük bir filosofun, alimin yanında şagirdliyə buyur. Bir müddət sonra gəlib soruşur, mənim oğlum necədir, necə uşaqdır, necə mənimsəyir? Deyir, sənin oğlun ağlı var, fərasəti yoxdur. Deyir, necən ağlı var, fərasəti yoxdur? Deyir, ağlı var, hər şeyi bilir. Ancaq onları cəmləşdirə bilmir. Nə illah edirsə, kişi başa düşmür, deyir, indi sənə başa salarım. Uşağa deyir, çıx bayra, ən az bir də qara böcək pısa götürür əlinə. Oğuzunda tutur və uşağı çağırır, deyir, oğuzundakı nədir? Deyir ki, sən oğuzundakı canlıdır. Kişi baxır, hardan bildi. Sonra əlamətdir, deyir, qara rəngindədir. Aferin. Başqa ləməsi, iki də buynuzu var, dörd də ayağı var. Axırın nədir? Ovuzundakı nədir? Deyir ki, camış.
O müəllim deyir ki, görsən, sən oğlun hər şeyi bilir, ancaq onları cəmləşdirib, nəticə çıxara bilir. Biz burada sadə bir məsələyə diqqəti cəlb eləmək istəyirəm. Dində belə buyururlar ki, insan oğlan uşağı 15, qız uşağı 9 yaşında hədd buluğa çatır. Hədd buluğ belə anlaşılır ki, artıq o dövrə qədər insan cahillik dövrü, uşaqlıq dövrü keçirir. Ondan sonra özün dərk eləməlidir, Allahın dərk eləməlidir, varlığın dərk eləməlidir. Deməli, 15 yaşında insan, normal insan kamilləşməlidir. O vaxta qədər səhətlər eləyə bilər. Amma biz 50, 60, 70, 80, 100 ildə yaşayırıq. Yenə də o həddə gəldi, çata bilmirik. İnsan şübhə də eləməlidir, axtarmalıdır. O vaxt ki, dinə inana bilməmişəm, onda mənə elə gəlirdi ki, mən daha yaxşı bilirəm, dindarlardan ağlayam. Belə bir təxmini də, belə bir fikrə gəlirdi. İnsan az bildiksə, özün daha güvənsiz hiss edir. Allahı dərk eləməksə, tamam başqa şeydir. Allah qanunlar qoyub, onun qanunları işləyir. Biz o qanunlara düz əməl eləyəndə, xeyir çapırıq, ziyan, pis əməl eləyəndə də ziyana uğrayırıq. Adam bir şey başa düşməyəndə, bir şey axtaranda onun nəyəsə izah eləmək olur, amma nəyəsə əyrini çapıb onun üstündə inat göstərəndə ona heç bir şey izah eləməyə ehtiyac qalmır. Mənə elə gəlir, hər bir adam da ağlı kəsəndən axtarmalıdır. Axtarıb tapmalıdır Allahı. Kiminsə göstərişindən, kiminsə qorxusundan yox. Allahı qəlbin gözünlə, hissin, duyğunun gözü ilə görüb dərk eləməlidir. Onu görməyəni qınamıram. Amma qınaq odur ki, Allahı görməyənlər çox inadcıl olur, çox bərk olur. Hamıdan düz düşündüyüm fikirləşir. Amma elə ki, o varlığı görür, dərk eləyir. Hər şey ondan sonra düzəlir. İnan, iman, elm, din, bunlar bir-birinə gərək qarışdırılmasın. Biz varlığın görünən tərəfini asanlıqla dərk eləyirik. Amma onun mahiyyətini inkar eləyirik. Allahı dananlar idealizmi maddiləşdirirlər. Axı, idealizm ayrıdır. Materializm ayrıdır. Materializm materiya haqqında varlığın görünən, hiss olunan, duyulan tərəfin öyrənən bir sahədir. Bunu əlbəttə ki, inkar etmək mümkündür və əsl idealizm heç bunu inkar etmək fikrində dövdür. Materialistlər dinin öyrəndiyi sahələri maddiləşdirirlər. Ruhu maddiləşdirirlər. Ruh cismimizin haramdan çəkdiyi ziyandan ağrıyan bir məfhumdur. Məhəbbət hissi, duyğudur. Bu sahənin qanunları idealizmdir, ideyadır, məzmundur, mahiyyətdir. Biz bunu maddiləşdiririk. Səhvimizin kökü buradadır. İki şeydən qorxuram, çox qorxuram. Bir narkomaniyadan, bir də cəhalətdən. Cəhalət deyəndə birinci dini cəhalət məhlumu yadımıza düşür. Düzdür, dindar qardaşlarımız cəhalətə daha çox gedirlər. Əslində, dindar din demək deyil. Onlar səhv etmiş olsalar belə haqqa can atırlar, haqqı tapmağa çalışırlar. Bu yaxşı cəhətdir, amma Leninin bir ifadəsi var, vicdanlı yanılmışlar. Bir çox dindar qardaşlarımız eyni ilə o vəziyyətdədir. Haqq axtarırlar, nahaqqa gedib çıxırlar. Çox incə məsələdir. O sirat körpüsü deyirlər. O dünyada sirat körpüsü necə olacaq? İnşallah hər birimiz gedib onu nə baxsa görəcək. Amma bu dünyanın sirat körpüsü o dünyadan daha incədir, daha zərbdir. Bir addım bu tərəfə də günahın içindir, bir addım o tərəfdə də. Allah bizim üçün qanunlar qoyub, biz çalışmalıyıq o qanunlara düz əməl eləyək. Nə vaxt ki düz əməl eləyirik, xeyir çapırıq, nə vaxt ki çaşırıq, mütləq ziyana uğrayırıq. Belə
ziyana, xeyrə, uğraya uğraya insan ömrü boyu axtarmalıdır. Hər bir anda axtarmalıyıq. Hər bir anda bizim səhv etmək və düzü tapmaq etmallarımız var. Və hər bir adam özü, bu yolu özü tək keçir və seçdiyi yolun nəticəsinə görə də özü cavab verdi. Nə qədər ki, cavan idim, şübhələr edirdim. Amma görünür ki, mən heç vaxt Allahsız olmamışam. Sadəcə, haqqı axtarmışam. Haqqı axtarandan söhbət eləməyə dəyər. Amma ərini düz kimi qəbul edib, onun üstündə möhkəm dayanan adamla mübahisə eləmək ağılsızlıqdır. Bu adama nəyəsə izah eləmək olar ki, o nəyəsə axtarsın. Mən nəyəsə ərini tapmışamsa, mənə heç vaxt heç nə izah eləyə bilməzsən, heç nə sübut eləyə bilməzsən, buna cəhd eləmək lazım deyil. İndi bir çox özünü ateist deyən adamlar o qədər inadcıl, o qədər özünə inanan olurlar ki, deyirsən, ruh ayrı məsələdir, əxlaq, mənəviyyat ayrı söhbətdir, maddi dünya, maddənin qanunları, bu ayrı şeydir. Materiyanın qanunu olduğu kimi əxlaqın da qanunu var, ruhun da qanunu var. Ruhun qanunlara aid bilgilər ruhaniyyət adlanır. O maddi şeydir, o görünən şeydir, o hiss olunan, duyulan şeydir. Allah qanunlar toplusudur. Allah bizə cəza verən deyir ki, o qanunları bərqərar edib, biz onu duyub çalışmalıyıq. O yolla düz gedək, səhv eləməyək, səhv eləyəndə ısıma yuvarlanırsan, qəzaya, bəlaya gəlirsən. Allah bəla vermir, Allah bəlanı yolun qoyub, onu biz özümüz seçirik. Hər bir bəndə özü seçir. Yaradanı qəbul eləyən adam maddiləşdirmir, o materializmə söhkənmir. Bütün peyğəmbərlər əslində eyni fikir deyil. Yaradanı kifayət qədər qəlbimizin gözünlə görə bilmir. Bu asan işdir, çətin işdir. İnsan görmədiyinə inana bilməz, gərək görə. Bu adi neqativ şəkilləri olur neqativ. Görürsən, 3-4 nöqtədir qara. Diqqətlə fikir verirsən, adam var ona diqqət verir, sonra ağ divara baxır. Onun pozitiv surəti yaranır. Elə ki, onu özün o təsviri görürsən, ondan sonra inanırsan. Elmi dinə qarşı qoyub, ancaq ondan başqa heç nə dərk eləməməklə bir cəhalətdir. Ruhu maddiləşdirməyə çalışmaq. Cəhənnəm, cənnət var, yoxdur. O dünyada nə olacaq? İnşallah hər bir adam gedib görəcək. Amma bu dünyada bunun əlamətlərini biz görə bilərik. Onun əlaməti hər hansı bir qələt iş görəndə keçirdiyin həyəcan hissidir. Bu əsl cəhənnəmdir. Allah deyilən bir varlıq, onun yaddaşı var. Hər bir addımımız yazılır, izi qalır və onun nə vaxtsa bəlasına, savabına düçar oluruq. Bax, cənnət, cəhənnəm müəyyən mənada elə budur. Makarenko deyirdi, insan özü ilə tək qalanda vicdanlı olmalıdır. Hər birimiz hamını aldada bilərik. Özümüzdən və Allahdan başqa. Ən çox mənim təhlükəli hesab elədiyim fikirlərdən biri odur ki, kimə nə dəxli var? Sən öz həyatı yaşa. Kim nə deyir desin? Əgər başqalarının tənəsi, başqalarının mənə münasibətinin qorxusu, ehtiyacı olmasaydı, çox güman ki, Allaha bəndəlik eləməzdim hamı kimi. Allah o hissi, duyğunu bizim qəlbimizə, hissimizə qoyub,